Salam əziz şagirdlər, biz sizinlə bugün 8-ci sinif Azərbaycan dili dərsliyindən yeni dil qaydası keçəcəyik. Qramatik cəhətdən cümlə üzvləri ilə bağlı olmayan sözlər, yəni kitab və ara sözlər. Bəzi cümlələrin tərkibində elə söz və söz birləşmələri olur ki, cümlənin heç bir üzvü ilə qramatik əlaqəyə girmir, heç bir suala cavab vermir və cümlə üzvü olmur. Kitab və ara sözlər bu cür söz qruplarına aiddir. Kitab və ara sözlər cümlə üzvləri ilə qramatik cəhətdən əlaqədə olmasa da, məna cəhətdən bağlılıq olur. Məsələn, siz də ay uşaqlar, gəlin içəri, deyəsən heç kəs bu barədə danışmaq istəmir. Kitab cümlədə müraciət olunan şəxsi, əşyanı bildirən sözlərə və ya söz birləşmələrinə kitab deyilir. Kitablar əsasən isimlərlə və ismi birləşmələrlə ifadə olunur. Kitab ismin adlı halında olur və bu baxımdan mübtədaya oxşuyur. Lakin o xüsusi intonasiya ilə deyilir və cümlə üzvlərinin kiçik fasilə ilə ayrılır. Məsələn, gənc dost, vətəni göz bəbəyi kimi qoru, ey vidadi, gərdişi dövrani gec rəftarə bax. Mənə sözün düzünüdür, mehman. Göründüyü kimi burada kitablar xüsusi intonasiya ilə digər cümlə üzvlərindən ayrılıblar. Kitab insanları çağırmaq, dinləyicilərin diqqətini cəlb etmək, nitqi qüvvətləndirmək üçün istifadə olunur. Məsələn, Vahid, ona diqqətlə qulaq as. Cənablar və xanımlar, yaxın oturun. Ah, dostum, sən haradan biləsən? Kitablar bəzən bədii əsərlərdə digər canlılara və cansız varlıqlara da aid ola bilir. Əyilib su içir bir ana ceyran, şöhrətin yayılıb hər yana ceyran. Yəni, bu şəkildə də kitablar qarşımıza çıxa bilər. Ey vətən, torpağın əzizdir mənə. Kitablar isimlərlə, isimləşmiş sözlərlə, isimləşmiş feili sifət və feili sifət tərkibləri ilə, ismi birləşmələrlə, mürəkkəb adlarla ifadə olunur. Məsələn, qızım, mənə kömək et, burada isimlə ifadə olunur. Qoca, ehtiyatlı danış, sifət. Danışanlar, sakitləşin, feili sifət. Arxa cərgədə dayananlar, buraya gəlin. Burada da feili sifət tərkibi ilə ifadə olunur. Kitablar quruluşca sadə və mürəkkəb olur. Sadə kitablar nitqi hissələri ilə, mürəkkəb kitablar isə söz birləşmələri və mürəkkəb adlarla ifadə olunur. Bu qayda bizə cümlə üzvlərindən artıq tanışdır. Əzizim, sən bu məsələdə haqlı deyilsən. Burada sadə kitab var. Uşaqlar, gəlin onları qonaq çağıraq. Yenə sadə kitab. Əziz şagirdlər, mənə diqqətlə qulaq asın, mürəkkəb kitab. Azərbaycanın dahi şairi, səninlə fəxr edirik. Burada da yenə mürəkkəb kitabdan istifadə olunur. Kitab cümlənin əvvəlində, ortasında və sonunda gələ bilər. Cümlənin əvvəlində gələndə özündən sonra virgül, bəzi hallarda nida, ortasında gələndə hər iki tərəfində virgül, sonunda gələndə özündən əvvəl virgül, sonra isə cümlənin tələbinə görə, yəni cümlənin məqsəd və intonasiyaya görə növünə əsasən nöqtə, sual, nida və üç nöqtə qoyula bilər. Məsələn, anacan, sənin üçün darıxmışam. Bizi çağırmayıblar, oğul, narahat olma. Bayramda onlara hədiyə apar, qızım. Kitablar çağırış bildirən ay, a, ya, ey nidaları ilə də işlənə bilir. Məsələn, ay uşaq, evə gəl, abala, səbirli davran. Nümunələrə diqqət etirək, Heydər baba, dağlar yaman dumandı. İnsan, təpədən dırnağa sən arzu diləksən. Nə olub, ay mənim dostum, niyə belə narahatsan? Siz nə gözəlsiniz, yollar, ay yollar. Dünyaya bağlananlar, dünya fani dünyadır. Qoca, bu hadisələri necə qiymətləndirirsən? Kəsin eşin o işi gələnlər, susun. Gözəl vətən, mənan dərin. Ey kənd cəmatı, bilin ki, torpaqlar becərilərsə, qolluq olar. Kitab ismin hansı halında olur? Əlbəttə ki, adlı halı deyəcəksiniz. Hansı cümlədə kitab işlənmişdir? Yox, mən razı ola bilməyəcəyəm. Ulu tanrımız bizi şərdən qorusun. Möhtərəm hakim, sözüm var. Doğrusu, sizdən nə gizlədim? Möhtərəm hakim, yəni C variantında kitabdan istifadə olunur. Kitablar əsasən nə ilə ifadə olunur? Əlbəttə ki, isim və ismi birləşmələrdə. Yeni öz sürünü nizamla düzüb, baş alıb gedirsən, hayana, ceyran, nümunəsində ceyran sözü qramatik cəhətdən nə sayılmalıdır? Əlbəttə ki,
xitab. Xitab nə ilə fayda olunmuşdu? Yaz quşu, sən gələndə açır nərgiz, yasəmən. Burada da yaz quşu, yəni ismi birləşmə ilə fayda olunur. Cümlələrin ikisində xitab işlənmişdir. Bahar xoş gəlib elimizə. Burada xitab yoxdur. Bahar gəlişi ilə hamını sevindirdi. Burada da yoxdur. Yurdumuza xoş gəldin, bahar. 3. Burada xitab var. Bahar gəlişin nə gözəldir. Burada da xitab var. Baharla gedəcəyəm. 5-ci də xitab yoxdur. 3-cü və 4-cü cümlələrdə xitabdan istifadə olunur. İndi isə gəlin yoxlayaq görək nələri öyrəndik. Xitab nəyə deyilir? Xitab daha çox nə ilə fayd olunur? Xitab ismin hansı halında olur? Xitablar nidalarla işlənə bilirmi? Xitablar hansı durma işarəsi ilə ayrılırlar? Diqqətiniz üçün təşəkkür edirəm.